ki ölür. Bunlar hamısının nəslini qırıblar. O vaxtda müharibədə 41-45-də güya, nə bilim, gülləliyiblər, neyiniblər, hamısını öldürüblər. Amma biz bütün dünyaya sübut elədik ki, bütün dünyaya, qoy bütün dünya baxsın və bilsin ki, dinozavrlar sağdır. Dinozavrlar yaşayır və onu Şəmi müəllim Azərbaycana gətirib. İki dənə dinozavrdır. Biri deməli o uçan olacaq, uçan dinozavrlardan. O Avatar kinosuna baxmısan? O Avatar, okey. Avatarda küçük qaçqa. Va, biri ondan olacaq. Bir dənə də mamet var, tüklü fil. Mamut. Nə? Mamut da nə? Hədən o tüklü fillər. Tüklü fillərdən olacaq. Demli? Hədənə. Şəmi müəllim say, we are bringing in world analog no analog in dinosaurs. Dinosaurs live, yes, live. Dinosaurs live. Only Şəmi müəllim animal zoopark have dinosaur in Baku, Azerbaijan. We have two eggs, one a mammoth and one dinosaur in the world. First time in the world, Şəmi müəllim taking dinosaur from the egg. And we have two dinosaurs when biz nətədir? Oğulsan, nətər çıxdırsan? One moment, moment. Mamont. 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 And qıllı dana velasatı. And one dinosaur. One dinosaur. This zoopark. Here. Heyvanxana. In Şəmi. Yes, Şəmi heyvanxana. Yəni in Azerbaycan, Bakı. Zoopark in first in the world. Dedin. Sən də bilirsən ki. Hə, so, çəkdiz elədiniz hər şeyi. Okay, well. Okay, it is good. Denən heyvanları zatları da çəksin, qəşəng heyvanları. Boş kletkaları çəkməsin deyirəm. Boş kletkaları çəkmə, bir də xəstə heyvanları çəkməsin. Please say your operator. Don't need to boş kletkalar raking and please rake any animals from Şəmiz Zoopark. Okay, okay. O şey də mən. Uşaqları da yola sal qəşəng. O otağındakını gətir bura o hədiyyəni. Ha, bunu çəkmə, bunu çəkmə. Hə, bunu stop. Yo, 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 yo. İndiyəm, indiyəm. No, no, no. Bizdə belə şey yox. No, it is. Denə şirinlikdir, ha. Qazanı indiyərik, indiyərik. Olmadı, olmadı. Bunu da denən ki, orijinaldır. Hələ get. Bunu da denən ki, biz şəxsi zooparkımız adından sizə hədiyyə veririk, təzə kəsilmişdir. This is surprise. Animal Planet from Şəmi müəllim. İstəsəz mikrofon başına taxıb mikrofon kimi də istifadə edə bilərsiniz. It is good. It is good. Okay. Salam, nə problem olsa, hə. No, if your problem, say it. Okay. Okay, okay, okay. Bye, bye. Bye, bye. Bye, bye. It's a boss. Hara geçti? Benden kaçmıyor. Kaçanlardan kaçın. Deve kuşu. Bir tane adımız olsun da. Ya deve ya kuş. Akşam ayının 25'liydi ya. Gel ha. Gelersin. Şirdə yığışıb iclas edir. Nə bilir? Güya doğuşanla meymun qırıblar bir-birlərini. Meymun yortub da onu da. Vurub bağırsağını töküb yerə. Mənliyidir. Bəli xanım. Yox, başa düşürük. Siz indi bu şəkillər göndərmisiniz ha bizə. İndi bax, hal-hazırda mən baxıram. Başa düşür. Sən də bax. Baxırıq. Bu nə heyvandır ki belə? Bunu hardan tapmısınız? Nətərdir? Bu qələmun nədir xanım? Bu qələmun nədir? Heyvan növüdür. Hə, xamiliyon. Belə deyin də. Bu qələmunu birinci dəfə dəyişdirəm mən. Hə. O gündə neçə dəfə dəyişir rəngini? Sən Allah. Deyir heyvandır, rənginiz adını dəyişir eləyir orada, nə bilim, kərtənkələyə oxşuyur belə. Elə heyvandır, adını şəkilini çəkib göndərib. O, sanki bunun planıdır. Xanım, siz o heyvanı poçtdan göndərə bilərsiniz bizə? Hə, karofkanın içində. İndi qırağlarından deşiyi açarsınız da nəfəs. Hə, göndərin, göndərin. Siz indi haradasınız, hansı şəhərdəsiniz? Hə, göndərin şeyə, deməli Bakıda. Şəmi heyvanxanası var. Şəminin heyvanxanası Lüboyadan soruşsanız hamısı bilir də onu deyəcəklər. Hə, yaxşı. Elə bu heyvanxananın rəis mavini Şöşü də burdadır. Baxırıq biz heyvanlara baxırıq. Hə, hə. Oldu, oldu. Sağ ol. Bu qılımın nədir? Hə, bu nə heyvandır belə? Bu nətəri olur? Bu həm kərtənkələyə oxşuyur, həm dovşana oxşuyur. Gəl görüm. Gəl görüm. Həm dovşana oxşuyur. Həm nə bilim, sən fala. Bu nədir? Salam, asaq qal. Başərliklər. Ha, bu nədir? Sağ ol, sağ ol. Gəl, gəl, gəl. Oturun, rahat olun. Başərliklər. Oturun. Sizin halınızdan taza üsul tapmışam. Ağsaq qal. Sizin halınızdan mən belə gəzirəm. Ki, mənim başımı Allahdan qorumasın. Ağsaq, oturun, ikinci oturun. Eləş, ürəyin, haqqaq. Görüşək. Uje biz elə bilirdik kanister axırıncı variantdır, amma sən demə kanisterdən də axırıncı variantlar var imiş. Ha, bu nə məsələdir? Bu 100 dənə kanisterə dəyər.
Ara get ha, get. Aha. Bu 100 dana kanistre. He. Dana neye göre? Neye göre? Benzin kurtardı kanistirde. Durdu. Bunu saldın başının benze bakına. Baş aşağı. Aha. Benzini içti. Çıkarttın tüpürdü. Tamam, hiç bir olay yantara geçmiş. Şuna biraz istifade edemiyiz. Hem de ki öz işlerini görürsen, nere korkudursan, eliysen zaman. Lazım olan da ha. Lazım olan da. De bizim mekanımıza hoş gelmişsin. Sağ ol. De göreyim ne kulluk eleyebiliriz, ne yiyebiliriz, ne bileyim su binirlerden, ondan sonra etlerden, derilerden, sumka, ayakkabı. Benim nevabım toydu. Hayır olsun. Sağ ol. Burada eleme ne istiyorsan toyu. Yok. Ben toyu şaklık evinde eleyeceğim. Maşallah. Bizi ama konak çağırırsan oraya. Yok. Ben sizi ne yapsın ki bu maşallah. Hadi bir dakika uzaylayacak lazım. Bu işin yoktu. Bu he bu evime işten gönderdi bir şey. Bana da göster roşaşırlar. Allah bak ayak sakkal bak. Gel bakasan da hamısına bak. Ne rahat ol. Aksakal işin yoktu. Bana otur bana bak. He bir toy eliysen Allah hoşbeyat eylesin. Sağ ol. Toy eylem toydan menü gayri ad olmalıdır. Aha. Ben isterim egzotik hayvanlardan yemek olsun. Yemekler egzotik hayvanlar. Egzotik hayvan neler? Var. Hansı hayvanlardır? Tısbakadır, kırkoğuldu. Ne bileyim o egzotik hayvanlarda uçan kuş, uçan sıçan. He aksak. Papugay. Yeşe papugaylar var sizde. He neyince sen onu toyan? Papugay tandırda lavancı. Papugay lavancısı. Aksak kal. Sen bunlar bahalı şeylerden. Benim babamın toydu. Babamın toyunda o olmalıydı. Bahalı şeydi, bahalı da olmalıydı. Bir dakika, aksak kal. Burada, şimdi Graf niye gidiyor ki? Burada ben sana spis okunan her şey diyeceğim, her şeyi başa salacağım. Sen de bak, ürün hansı etten istiyor, hansı hayvandan istiyor denen bir biz onu teşkil eleyek. Sen bizim aksakalımızsın, neyse ha? Neçe yüz nefendi ki oğlu aksakal? 600. Ay maşallah. 600'e tane kesmek. Onda kafayı bütün keserim. Hayvanları keserik, değil mi? Yok, hamsı yok. Şimdi siz maşallah. Bana 30 kıymata fil verin. Fil. Aksakal var burada. Gel böyle deyelim. De böyle bir sallamakla çatım olacak. Gel öyle kakras göstereyim sana. Ne varmızı ne yokmuzu. Sen de seçmeni öyle de. Çapanaklar var. Çapanaklar. Çapanak neymiş sana? Çapanak supu. Olacak. Her şey olacak. Her şey olacak. Onu elindeki ne yapar? Bülbül dilinden katili. Her şey olacak. Ama bak indiden haberdarı verilen. Bana nasıl Allah'tır. Ya. Bak hadi o yana ile. Hadi başa.